Ki Peygamber sallallahu aleyhi ve sellem'den gelen başka bir hadiste Qabisan hadisi de diyor ki ya Qabisan, diyor ki ey Qabisan innel mes'alete la tehulli illa li felas. Bir şey istemeyi üç şeyden başka icazeli değil. Yani kimdense nesi istemeyi üç şeyde, üç halda isteyebilirsin kimdense. Bazı alimler deyip ki yani üç halda kimese el açabilirsin. Ve diyor ki Qabisan'a o kəs istəyə bilər ki, insanlardan, hansı ki, iki nəfərin arasını düzəltmək üçün borca düşüb. Borc edib ki, iki nəfərin arasını düzəltsin. Lakin sonra verə bilmir borcu. O gəlib insanlardan kömək istəyə bilər ki, o borcu bağlasınlar. Və sonra deyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem, həmçinin o kişi ki, onun başına quraqlıq gəlib. Yəni, sahə əkib, sahəsi quruyub, gəlib elə il olub ki, meyveler bar vermeyip, quruyub, su olmayıb. Peygamber sallallahu aleyhi ve sellem deyir ki, ehtiyacını ödeyecek kadar insanlardan isteye bilər. Ve sonra deyir ki, Peygamber sallallahu aleyhi ve sellem ve həmsinin o kişi isteye bilər ki, müflis olub. Ve qövmündən onun müflis olmağına şahitlik edenler olsun. İnsanlar desinler ki, həqiqətən bu insan müflis olub. Ve o insanlardan isteye bilir ihtiyacı olan ihtiyacını ödeyen kadar. İhtiyacı neyse onu. Sonra ne diyor Peygamber sallallahu aleyhi ve sellem Qabisaya? Deyir ki bundan başka istemek ey Qabisa suhtun ya kuluhu suht. Suhtan. Bundan başka neyse istemek haramdır, haram yiyir həmin insan. Bu göstərir ki Peygamber sallallahu aleyhi ve sellem dilənçilik qapısını bağlayıb. İcazı verib istemek üç halda. İhtiyac sahibleri için. Hansılar ki, isteye bilirler. Baxmayaraq, insan, başka insanların qadir olduğu şey isteye bilirler. Lakin Peygamber sallallahu aleyhi ve sellem rəğbətləndirir ki, hətta dünya məsələlərində belə insanlara möhtəc olmayasın. Çünki insan başkasından bir şey isteyəndə və o insana o verəndə və ya verməyəndə alçaldır insanın əksər hallarda. Versə də minnət edir çox vaxt. Ona görə bəyənməyib Peyğəmbər sallallahu əleyhi və səlləm ümməti üçün insanlara bağlanmağı çox. Ona görə gəlib ki, bəzi səhabələri beyət edəndə Peyğəmbər sallallahu əleyhi və səlləmə Peyğəmbər sallallahu əleyhi və səlləm onlara nə didizdirirdi? Didizdirirdi ki, beyət edin ki, İslam'a beyət edəndən sonra sözsüz, dirdi ki, beyət edin ki, insanlardan heç nə istəməyəcəksiniz. Ona görə onların arasında Əbu Bəkr radiyallahu anh elə beyət edib. Beyət edəndə İslam'a, ondan sonra Peyğəmbər ondan əhd alıb ki, insanlardan heç nə istəməyəcək. Və həmçinin Əbu Zər beyət edib ki, insanlardan heç nə istəməyəcək. Səvbən, eləcə də Əuf ibn-i Məlik, radiyallahu anh, ona görə gəlir bəzi rəvayətlərdə o səhabələrin əhvalını rəvayət edən, olan həyatını rəvayət edən ravilər, deyir ki, onlardan birinin əlindən dəvəsinin və ya mininin üzəngisi düşürdü və ya qamçısı düşürdü. Necə ki, bəzi rəvayətlərə gəlib. Heç kimdən istəmirdi. Baxmayaraq, yanında gedənlər vardı. Düşürdü minikdən, qamçını özü qaldırırdı. Sonra otururdu miniklə. Baxmayaraq, əziyyət idi, məşəqqətli idi. Necə ki, İmam Müslim və başqaları rəvayət edib. Və deyir ki, Peyğəmbər s.ə.v. Və idə istəən təfəstəən billəh. Əgər kömək istəsən, Allahdan istə. Yardım istəsən, Allahdan istə. İstər dünyavi işlərdə, istər ahirət məsələlərində. Əgər kömək istəyəcəksən, sən Allahdan istə, çünki kömək edən odur. Ona arxalanır, ona təvəkkül edirik. Yardımı ondan diləyirik. Çünki yerin, göyün, mülkü hamısı onundur. İstədiyinə verir. Yerin, göyün, mülkü sahibi odur. İstədiyinə verir. İstədiyini sabit edir.